Enene Bohçası'nın Toy Mağarı, Ağcabədinin Təzəkəndində quruldu. Özü də qazidir. Allah xeyir versin, Allah mübarək eləsin. Təzəkənddə köhnə adət. Vasitəsi mən özüməm. İstədim ki, bunlar evlənsin. Gəlinlər götürsün ibrət. Qayranadan heç nə qalmayıb bu sandıqlar. Qalıbdı. Xəbərdarlıq baldızdan gəldi. Qardaşımın xəsiyyətini başa salmağa çalışıram. Eytiraf bəydən. Ləzzətli pişirir. Anamdan yaxşı, amma yaxşıdır. Əmi çomağını göstərdi. Sözünüzə riayət eləyəcəklər. Belə məsələ budur, bu qırmızı ağac. Oy anam. Bibi niyyətini. Bütün bura gələnlərin hamısının gözünü yandırıram, sağ gözləyənlər. Nərdlə yolu kəsəndə oyun yox, nəmər alarlar. Nə qədər istəyirsiniz? 50 manat. Ənənə boxçası, bazar günü 16:15-də Xəzərdə.